Azad Söz kanalına ilginç bir məlumat daxil olubdur. 1 sentyabrda Azərbaycanda bildiyiniz kimi parlament seçkiləri keçiriləcək və Prezident İlham Əliyevin siyasi məsələlər üzrə köməkçisi Ədalət Vəliyev Azərbaycanda olan bəzi partiya rəhbərləri ilə bu parlament seçkilərindən bağlı ayrı-ayrılıqda gizli görüşlər keçirib. Nə dövlət, nə prezident aparatı, nə də ki, həmin partiyaların rəhbərləri bununla bağlı heç bir açıqlama verməyiblər və bu məsələni ictimailəşdirməyiblər, onlar özləri də gizlədiblər. Bəs prezident aparatından, İlham Əliyevdən, həmin partiya, indi hansı partiyalardır, onları da deyəcəm və hansı şəxslər. İlham Əliyev onlara nə sözü çatdırıbdır? İlham Əliyev Azərbaycan hakimiyyəti artıq illərdir hökumətə, İlham Əliyevə öz sədaqətini göstərən, yəni cızığından çıxmayan həmən müxalifət partiyaları 2 il, 3 il İlham Əliyev onlardan vaxt istəyibdir. Söhbət nədən gedir? Xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azərbaycan hakimiyyətinin iç üzünü siz görəcəksiniz. Apardığı siyasət və 1 sentyabrda hansı bir şou yaradıb. Putinin icazə vermədiyi, Rusiyanın maraqlarına xidmət etməyən, lakin İlham Əliyevin maraqlarına xidmət edən və narahatçılıq yaratmayan Azərbaycanda bəzi partiyalar var. Onların rəhbərləri bu parlament seçkilərində hətta iştirak etmirlər. Onlara xəbər verilib ki, siz namizədliyinizi irəli sürsəniz də, irəli sürməsəniz də, seçki namizəd kimi qeydiyyatdan keçsəniz də, keçməsəniz də, parlamentdə təmsil olunmayacaqsınız, uzağı namizəd kimi qeydə alınacaqsınız və özünüz güya seçki kampaniyası aparacaqsınız. Nəyə görə? Bildiyiniz kimi, elə ən sonuncu 2020-ci ildə müxalifət partiyaları, deyək ki, Gələcək Azərbaycan partiyası, Haqq Ədalət partiyası, rəhbəri Əli İnsanovdur, Gələcək Azərbaycan partiyası Ağaclıq Şakiroğlu, Respublikaçı Alternativ partiyası İlqar Məmmədov, daha sonra Klassik Xalq Cəhbəsi partiyası Mir Mahmud Miralıoğlu, və Azərbaycan Xalq Partiyası Pənah Hüseyin, Azərbaycan Demokrat Partiyası Sərdar Cəlaloğlu, Vəhdət Partiyası Tahir Kəlimli, hansı ki Tahir Kəlimli özü deputat idi. 2020-24 bu sonuncu parlamentdə Tahir Kəlimli də deputat kimi fəaliyyət göstərirdi. Bu dəfə isə öz namizədliyini belə irəli sürməyibdi. Çünki ona da deyilibdi ki, sən daha deputat olmayacaqsan. Təbii ki, razılığı prezident aparatı verir. Ümid Partiyası İqbal Ağazadə, Ağ Partiya Tural Abbaslı, Müsavat Partiyası İsaq Qəmbər, Vətəndaş Əmrəli Partiyası Sabir Rüstəmxanlının artıq üstündən xətt çəkildi. Yəni, o namizədliyini vermir, həyat yoldaşı və s. verir. Və Azərbaycan Milli İstiqlal Partiyası Arzuxan Əlizadə. Məsələ nə ibarətdir? Mən əvvəlki verilişlərimin birini də, daha doğrusu bir neçəsində qeyd etdim ki, hazırda qurulacaq parlament Rusiyanın ikinci bir dumasıdır. Azərbaycanda olan dumasıdır. Rusiyanın əleyhində çıxış etmiş, Rusiyanın maraqlarına xidmət etməyən partiya rəhbərləri bu parlament seçkilərinə buraxılmayacaq. Yəni, daha doğrusu deputat parlamentə buraxılmayacaq. Şöhbət kimlərdən gedir? Ədalət Vəliyev görüşübdür bu şəxslərin bəziləri ilə, partiya rəhbərlərinin. Diqqət edin. Müsavat Partiyası İsa Qəmbər. Müsavat Partiyası seçkiyə gedir, amma İsa Qəmbər seçkidə iştirak etmir, namizədliyini verməyib. Niyə? Çünki ona da deyilib ki, sən deputat olmayacaqsan. Baxmayaraq ki, İsa Qəmbər İlham Əliyevin istədiyi kimi bir müxalifətdə heç bir problem yaratmır və Müsavat Partiyası da zəifləmiş müxalifət adına bir iş görmür. İsa Qəmbər sadəcə kukla kimi orada otuzdurulub və ona deyiblər ki, sən
sadəcə deputat olmayacaqsan, bizim işimizi yerinə yetirirsən, amma deputat olmayacaqsan və İsa Qəmbər namizədliyini vermir. Başqa partiya üzvləri verir, İsa Qəmbər vermir. Partiyanın ən tanınmış figuru və partiyanın rəhbəri İsa Qəmbər olduğu halda niyə başqalarını namizəd kimi göstərirlər, gedirlər, amma özü getmir. Bilir ki, ona deyilib ki, etməyəcəksən sən, deputat olmayacaqsan. Digər bir partiya, Ağ Partiya, Tural Abbaslı, ona da deyilib ki, sən deputat olmayacaqsan. Lakin o, həmişə olduğu kimi seçkidə iştirak edir və özünü mübarizə apardığını düşünür və bu kampaniyada iştirak edir. Özü və artıq həyat yoldaşı, qardaşı, qaynatası da iştirak edir. Azərbaycan Ümid Partiyası, İqbal Ağazadə, hər seçkidə namizəd olur. Hər seçkidə namizəd olan İqbal Ağazadə və hətta 2020-ci ildə onun haqlarını əlindən almışdılar. Deputat seçilmiş olsa da, sayları çox olsa da, səs sayları onu deputat etmiş olsa da, Xətai rayonu etmiş olsa da, o deputat qoymadılar onu. Həmən dairəni ləğv elədilər. Və belə bir olan halda seçkiləri dörd gözlə gözləyən İqbal Ağazadə niyə bu seçkidə iştirak etmir? İqbal Ağazadə, Tural Abbaslı, bu kimi partiya rəhbərləri var. Onlar Rusiyanın maraqlarına xidmət etmirlər çıxışlarında və s. də Rus əleyhinə çıxışlar edirlər. İqbal Ağazadə həmişə çıxışında Qərbin tərəfində ABŞ, Avropa dəyərləri və s. çıxış edir. Və ona da deyilibdir ki, sən deputat olmayacaqsan. O da əziyyət çəkib kampaniya, pul xərcləmək və s. bunları da etmir. Bəs indi sizə deyəcəm, onlara nə deyilibdir, səbr eləyin deyilib. 2 il, 3 il Azərbaycanda bu ildən sonra, bu parlament seçkisindən sonra irəlidəki vaxtlarda başqa bir seçki, referendum keçirilməsini Azərbaycan hakimiyyəti tapışırır. Əslində, bunları alladırlar. Alladırlar. Ağa deyir sür dəriyə, bunlar da sürürlər. Başqa çarələri də yoxdur. Baş qaldırıb və əsl müxalifətçilik eləyəcəklər, əllərindən partiyalarını da alacaqlar, əllərindən qərargahlarını da alacaqlar, özlərini həbsə, bəzilərini atarlar, bəzilərini ümumiyyətlə atmazlar, amma pulsuz buraxarlar. Və ona görə də siyasət işlədib deyirlər ki, seçkiyə getmirəm. Əli İnsanov, Haqq Ədalət Partiyasının rəhbəri, Ədalət Vəliyev bununla da görüşüb və deyib ki, deputat olmayacaqsan bu seçkidə. O da qərar verir ki, iştirak edib biabır olmaqdansa, elə iştirak etməyim. Özünün Ədalət Partiyasının, Haqq Ədalət Partiyasının üzvlərini, bir neçə üzvünü irəli çəkib, verib, amma özü qıraqda qalır. Namizədliyini irəli sürməyib. Hansı ki, dəfələrlə deyir ki, mən seçkidə iştirak eləyəcəm və namizədliyini verəcək. O isə vermir. Vəhdət Partiyası Tahir Kəlimli əvvəl deputat olub, indi deputat ola bilərdi. Prezident aparatı ona icazə vermiş olsaydı, dedilər ki, bu dəfə olmayacaqsan, indi isə yarış belə keçirmək istəmir. Gələk Sərdar Cəlaloğluya. Sərdar Cəlaloğlu namizədliyinin əli sürülmüşdü. O başa düşdü və dediyim kimi, o Ədalət Vəliyevlə görüşəndən sonra götürqo eləyib və deyir ki, mən namizədliyimi geri çəkirəm və özünü hakimiyyətin gözündə daha da xoş göstərmək üçün deyir ki, bəs niyə Azərbaycan hökuməti Amerika ilə pis münasibət yaşasın bu seçkilərə görə? Yəni, seçkilərdə güya Sərdar Cəlaloğlu və müxalifət iştirak etmiş olsa və saxtakarlıqları üzə çıxaracaq və o zaman ABŞ da deyəcək ki, bu saxta seçki olubdur. Niyə mən Azərbaycan hakimiyyətinə problem yaradım, deyir Sərdar Cəlaloğlu. Və Sərdar Cəlaloğluya da deyiblər ki, orada sən deputat olmayacaqsan, özünü nə qədər cırsan da. Üzr istəyirəm ifadəmə görə. Sərdar Cəlaloğlu biz çıxışlarında həmişə görmüşük. O da ABŞ və Qərbin tərəfindən çıxışlar eləyir və Rusiya əleyhinə çıxışlar eləyir və s. bu kimi partiyalar. Amma Real Partiyası İlqar Məmmədov, ona da deyilib, o da deputat olmayacaq. Tural Abbaslı, o da deputat olmayacaq. Bax, mərak ki, bu seçkidə iştirak eləyirlər. Məsələ buradadır. Onlara deyiblər ki, biraz da səbr eləyin. Referendum keçiriləndən sonra yeni qaydalar gələcək. Ondan sonra 2026 ya 2027-ci ildə yeni parlament seçkiləri keçirilə bilər. 2-3 il səbr eləyin. Ondan sonra siz də yeni qurulacaq o parlament quruluşunda iştirak edib deputat ola bilərsiniz. Sözlərimin nə qədər doğru, bu məlumatın nə qədər doğru olduğunu yaxın
ilkin mərhələsini siz 1 sentyabrdan sonra parlament seçkilərinin nəticələri elan olunandan sonra görəcəksiniz ki, bu adlarını çəkdiyim seçkidə iştirak edən bu partiya rəhbərləri var ha. Onlar deputat olmayacaqlar. İkincisi isə bir neçə ildən sonra özünüz görəcəksiniz ki, referendumdan sonra bir də parlament seçkiləri keçiriləcək. Onlar bəziləri süzgəcdən keçdikdən sonra tam İlham Əliyevin istədiyi müxalifət partiyasının rəhbəri olduqdan sonra o zaman onlar parlamenti təmsil ola biləcəkdir. İlham Əliyevin istədiyi kimi müxalifət. İndi baxmayaraq bu şəxslər İlham Əliyevin istədiyi kimi müxalifətdir, lakin Putinin istədiyi kimi müxalifət deyil. Ona görə də bu parlamentdə onlara yer verilməyəcəkdir.